-30x^5 = -10x^3 * f(x) tənliyi verilib. Videonu dayandıraraq f(x)-i tapmağa çalışın. Yaxşı, bu tənliyi həll etmək üçün f(x)-i bərabərliyin sağ tərəfində saxlaya bilərik və bunun üçün gərək hər tərəfi -10x^3-a bölək. Əgər bərabərliyin bir tərəfini -10x^3-a bölürüksə və bu ifadənin mənasını dəyişmək istəmiriksə, o zaman sol tərəfi də həmin həddə bölməliyik. Yəni sağ tərəfə nə ediriksə, sol tərəfə də eynisini etməliyik. Deməli Sol tərəfi də -10x kubuna böləcəyik. Bu zaman nə qalır? Sağ tərəfdə biz f(e) -10x kubuna vururuq. Və eyni zamanda -10x kubuna bölürük. Əgər bir ədədi başqa bir ədədə vurub bölürüksə, bu ilə həmin ədədin 1-ə vurulması deməkdir. Yəni bu ədədlər ixtisar edilirlər. Deməli, sağ tərəfdə sadəcə f qalacaq. Bununla da tənlikdən f-i tapa biləcəyik. Sol tərəfdə isə ilk olaraq əmsallara baxa bilərik. Mənfi -30 böl -10 müsbət 3 edir. Sonra isə x^5 / x^3 bizə x kvadratı verəcək. Buna üslüq qüvvət xassəsi kimi baxsaq, qüvvətlərin fərqini tapa bilərik. Yəni x to 5 - 3 edir x kvadratı və ya surətdə yaza bilərik x vur x vur x vur x vur x. 5x olmalıdır hə. Gəlin bunu yazaq. Deməli, sürətdə 5x-i bir-birinə vururuq, həmçinin bu nisbəti üstlü qüvvət xassəsi ilə də tapa bilərik. Məxrəcdə isə yazacağıq x * x * x və bu 3 ədəd x ixtisar ediləcək. Sonda isə x * x, yəni x kvadratı qalacaq. Bununla da f = 3x kvadratı olacaq. Bu zaman ilk ifadəni belə yaza bilərik. -30x^5 = -10x^3 * f Burada f-in yerinə 3x kvadratı yazacaq. 3x kvadratı. Bu ifadəyə baxdıqda görürük ki, -30x üstdü 5 bu iki vuruqdan birinə bölünür. Yəni bu -30x üstdü 5 -10x kubuna bölünür və ya -30x üstdü 5 3x kvadratına bölünür və ya deyə bilərik ki, 3x kvadratı -30x üstdü 5-in vuruğudur. Biz bu kimi fikirləri kəsri olmayan əmsallar və ya kəsri olmayan qüvvətlərlə də işləyərək söyləyə bildik. Ona görə də deyə bilərik ki, bu Onlar vuruqlardır. Yəni bu sarı və çəhrayı ifadələr buradakı mavi ifadənin vuruqlarıdır və ya bu mavi ifadə bunlardan birinə bölünür.